pedlərin düzgün bükülməsi haqqında da maariflənmir. Yəni bu elə də çətin bir şey deyil də və restorana daxil olduğumuz zaman VC-yə girdiyimizdə bunu çox açıq-aşkar şəkildə bunu görürük. Bu heç də düzgün olmayan bir şeydir. Bu da önəmli bir maariflənmədir ki, bunu da bilməlidirlər. Bəli, bu da yəni menstrual maarifləndirmənin içərisinə o qədər şey daxildir ki, yəni bəzən fikirləşirlər ki, hə, menstrual maarifləndirmə ayda bir dəfə aybaşı olur və ped istifadə eləyir və bitdi. Bununla bitdi. Bu deyil. Yəni o qədər görünməyən bunun tərəfləri var ki, regionlardan bizi izləyənlər çoxdur. Məsələn, onlar deyəndə ki, mən pedi yandırıram. Biri deyir torpağa bastırıram. Məsələn, əslində zibiliyəni VC-yə, yəni tullayanların da eşitmişəm. Unitaza tullamaq məsələsi var, amma indi regionlarda təsəvvür et ki, yəni torpağın altına bastırırlar və yaxud yandırırlar. Mənim təcrübələrimdən biri bu ekoloji sahədə də işlədiyim üçün tullantıların idarə olunması çox maraqlı sahədir ki, bu haqqda bilgilərim çoxdur ki, yəni o torpağa, havaya nə qədər ziyan verməsi məsələsi də. Yəni bilirsiniz, o qədər absurddur da, yəni o qədər çatışmazlıq, məlumat çatışmazlığı, o qədər danışılacaq mövzu var menstruasiya haqqında. Sanki bir elm kimi bir şeydir də bu.